Salam, kanal üçün xəbərlər buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. London məhkəməsindən beynəlxalq bank qərarı. Mübariz İbrahimovun şərəfinə medal təsis edildi. Paytaxtda iş adamı qətlə yetirilib. Faciə davam edir, 12-ci süpürgəçi də dünyasını dəyişdi. London Apellyasiya Məhkəməsi Böyük Britaniya ərazisində Azərbaycan Beynəlxalq Bankının aktivləri ilə bağlı xarici kreditorların iddialarda müddətsiz moratorium qoyulmasından imtina olunması barədə qərar qəbul edib. Dekabrın 18-də qəbul edildiyi bildirilən həmin qərarı şərh edən Azərbaycan Beynəlxalq Bankı onun gözlənilən olduğunu bildirib. London Apellyasiya Məhkəməsi Böyük Britaniya ərazisində Azərbaycan Beynəlxalq Bankının aktivləri ilə bağlı xarici kreditorların iddialarına müddətsiz moratorium qoyulmasından imtina olunması barədə qərar qəbul edib. Dekabrın 18-də qəbul edildiyi bildirilən həmin qərarı şərh edən Azərbaycan Beynəlxalq Bankı onun gözlənilən olduğunu, bankın öhdəliklərinin restrukturizasiyası təsir göstərməyəcəyini bəyan edib. Böyük Britaniya ərazisində bankın öhdəliklərinin könüllü restrukturizasiyası prosesi 2017-ci il iyunun 6-sında 1-ci məhkəmə instansiyasının qərarı ilə tanınıb və bu qərar hələ də qüvvədədir. 1-ci instansiya məhkəməsinin 2018-ci ilin əvvəlində qəbul olunmuş qətnaməsində qeyd edilir ki, transsərhəd müflisləşməsi və iflas proseslərinə münasibətdə GIPS qanununun tətbiq edilib-edilməməsi Ali Məhkəmənin səlahiyyətinə aiddir. Apellyasiya Məhkəməsinin son qərarında da hakim təsdiq edib ki, Böyük Britaniya ərazisində Azərbaycan Beynəlxalq Bankının aktivlərinə dair hər hansı hərəkətlərin kreditorlar tərəfindən aparılmasına müddətsiz moratorium elan etmək səlahiyyətində deyil. Çünki Böyük Britaniya ərazisində GIPS qanunu həm birinci instansiya məhkəmələri, həm də apellyasiya məhkəmələri üçün məcburi xarakter daşıyır. Bankın açıqlamasında belə deyilir. Açıqlamada qərarın yalnız Böyük Britaniya ərazisində qüvvədə olduğu vurğulanır. Azərbaycan Beynəlxalq Bankının qərardan Böyük Britaniya Ali Məhkəməsinə şikayət verəcəyi bildirilir. Avropa Parlamentinin Müdafiə və Təhlükəsizlik üzrə Alt Komitəsinin sədri Anna Fotiga tərəfindən Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Federica Mogherini Şərq tərəfdaşlığı ölkələrində işğal olunmuş ərazilərə qanunsuz səfərlərlə bağlı müraciət ünvanlanıb. Avropa Parlamentinin Müdafiə və Təhlükəsizlik üzrə Alt Komitəsinin sədri Anna Fotiga tərəfindən Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Federica Mogherini Şərq tərəfdaşlığı ölkələrində işğal olunmuş ərazilərə qanunsuz səfərlərlə bağlı müraciət ünvanlanıb. Müraciətdə Azərbaycan, Gürcüstan, Ukrayna və Moldovanın işğal olunmuş ərazilərinə rəsmi icazə almadan qanunsuz səfər edən Avropa İttifaqı vətəndaşlarının sayında son dövrlər artımı müşahidə olunduğu, bəzi hallarda hətta İttifaq ölkələrində yerləşən turizm agentlikləri tərəfindən təklif edilən bu qanunsuz səfərlərin beynəlxalq hüququ pozduğu, işğala haqq qazandırmaq məqsədi gütdüyü və qurumun beynəlxalq nüfuzuna zərbə vurduğu qeyd olunur. Həmçinin qanunsuz səfər edənlərin özlərinin də bir çox hallarda arzu edilməz şəxs elan edildiyi, həmçinin hər an hərbi qarşıdurmanın baş verə biləcəyi ərazilərə yollanan insanların həyatının təhlükə altına düşə biləcəyi vurğulanıb. Sözü gedən müraciətin sonunda qeyd olunan məqamları nəzərə alaraq Avropa İttifaqı tərəfindən öz vətəndaşları ilə bağlı bu qəbildən olan qanunsuz səfərlərin qarşısının alınması istiqamətində hansı addımların atıldığı soruşulur. İttifaq tərəfindən qanunsuz səfərlərin doğurduğu hüquqi və təhlükəsizlik fəsadları ilə bağlı vətəndaşları əvvəlcədən məlumatlandıracaq onlayn xəbərdarlığın yayılmasına çağırış edilir. Azərbaycan-Ukrayna Beynəlxalq Alyansı Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun şərəfinə medal təsis edib. Bu barədə Alyansın sədri Elmar Məmmədov məlumat verib. Azərbaycan-Ukrayna Beynəlxalq Alyansı Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun şərəfinə medal təsis edib. Bu barədə Alyansın sədri Elmar Məmmədov məlumat verib. Mübariz İbrahimovun şərəfinə medalın təsis edilməsi dünya azərbaycanlılarının həmrəyliyi gününə həsr olunub, Elmar Məmmədov belə deyib. O vurğulayıb ki, Mübariz İbrahimovun adı Azərbaycanın hüdudlarından kənarda da geniş tanınmalıdır. Belarus Təhlükəsizlik Şurasının dövlət katibi Stanislav Zas kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibi təyin olunub. Belarus prezidenti Aleksandr Lukaşenko təşkilatın kollektiv təhlükəsizlik şurasının bununla bağlı qərar layihəsini imzalayıb.
Belarus Təhlükəsizlik Şurasının dövlət katibi Stanislav Zas kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibi təyin olunub. Belarus prezidenti Aleksandr Lukashenko təşkilatın kollektiv təhlükəsizlik şurasının bununla bağlı qərar layihəsini imzalayıb. Stanislav Zas Bakı Ali Ümum Qoşum Komandirləri Məktəbinin məzunudur. Qeyd edək ki, bundan əvvəl təşkilata üzv olan Qazaxıstan, Qırğız Respublikası, Rusiya, Tacikistan Belarus təmsilçisinin namizədliyini dəstəkləmişdi. Hətta prezident Aleksandr Lukashenko təşkilatın digər üzvü Ermənistanın Zasın namizədliyinə qarşı çıxmasına təəccübləndiyini bildirmişdi. Paytaxtda iş adamı qətlə yetirilib, hadisə paytaxtın Xətai rayonunda baş verib. Bakı şəhər sakini 1970-ci il təvəllüdlü Vahabov Fariz Xətai rayonu Sadıqcan küçəsində özünə məxsus avtomobildə güllələnib. Naməlum şəxslər Fariz Vahabovu əvvəlcə olduğu silahla güllələyib, daha sonra isə bıçaqla qətlə yetirilib. Paytaxtda iş adamı qətlə yetirilib, hadisə paytaxtın Xətai rayonunda baş verib. Bakı şəhər sakini 1970-ci il təvəllüdlü Vahabov Fariz Mirvahid oğlu Xətai rayonu Sadıqcan küçəsində özünə məxsus Hyundai markalı 99HV222 dövlət nömrə nişanlı avtomobilində güllələnib. Naməlum şəxslər Fariz Vahabovu əvvəlcə odlu silahla güllələyib, daha sonra isə bıçaqla qətlə yetiriblər. Hüquq mühafizə orqanları əməkdaşları Fariz Vahabovun qətlə yetirilmiş meydini avtomobildə aşkarlayıblar. Faktla bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Hazırda qətli törədən şəxs və şəxslərin tutulması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Xətai rayon prokurorluğundan hadisə ilə bağlı açıqlama yayılıb. Prokurorluqdan bildirilir ki, Fariz Vahabovun qətli ilə bağlı hələlik saxlanılan şəxs yoxdur. Baş verən hadisə ilə bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir və qətlin kim və ya kimlər tərəfindən törədilməsi araşdırılır. Faktla bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi açılıb. Prokurorluqdan həmçinin bildirilir ki, Fariz Vahabovun hansısa qadınla əmlak mübahisəsinin olması barədə məlumatlar şayədir. Onunla keçmiş həyat yoldaşı arasında problem olub. O da illər öncə həllini tapıb. Mərhum ikinci dəfə ailə qurub. Yol nəqliyyat hadisəsi nəticəsində növbəti daha bir süpürgəçi qadın dünyasını dəyişib. Hadisə Sumqayıt şəhər ərazisində baş verib. Bu barədə Sumqayıtın hüquq mühafizə orqanlarından məlumat verilib. Bildirilib ki, insident dekabrın 21-də şəhərin Heydər Əliyev prospektində yaşanıb. Yol nəqliyyat hadisəsi nəticəsində növbəti daha bir süpürgəçi qadın dünyasını dəyişib. Hadisə Sumqayıt şəhəri ərazisində baş verib. Bu barədə Sumqayıtın hüquq mühafizə orqanlarından məlumat verilib. Bildirilib ki, insident dekabrın 21-də şəhərin Heydər Əliyev prospektində yaşanıb. VAZ-2104 markalı avtomobil küçədən keçən piyadanı 54 yaşlı Bayramova Xeyransa Seyran qızını vurub. Qadının aldığı travma ölümcül olub və o hadisə yerində dünyasını dəyişib. Daha sonra məlum olub ki, Bayramova Sumqayıt şəhər mənzil kommunal təsərrüfat departamentinin işçisidir. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, Xeyransa Bayramova cari ili ərzində Bakı və Abşeron ərazisində xidməti vəzifəsini yerinə yetirərkən həlak olan 12-ci süpürgəçidir. Bundan əvvəlki ölüm halı dekabrın 13-də Koroğlu metro stansiyası yaxınlığında qeydə alınıb. Həmin vaxt 173 saylı Daiwa markalı avtobus 58 yaşlı süpürgəçi Əliyeva Hüri Cəlal qızını vurmuşdu. Qadını təcili 3 saylı kliniki tibbi mərkəzə aparsalar da həkimlərin bütün cəhdlərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmamışdı. Rusiya Dövlət Duması saxta nikahlarla mübarizə ilə bağlı qanun qəbul edib. Duma əcnəbilərin Rusiya vətəndaşları ilə ailə quraraq müvəqqəti yaşama icazəsi alması üçün bağladıqları saxta nikahların qarşısını almaq baxımından qanuna dəyişiklik edib. Rusiya Dövlət Duması saxta nikahlarla mübarizə ilə bağlı qanun qəbul edib. Duma əcnəbilərin Rusiya vətəndaşları ilə ailə quraraq müvəqqəti yaşama icazəsi alması üçün bağladıqları saxta nikahların qarşısını almaq baxımından qanuna dəyişiklik edib. Qanun layihəsinə görə indi Rusiya vətəndaşı ilə nikaha daxil olan əcnəbilərə yalnız onun həyat yoldaşının yaşadığı ərazidə yaşamaq üçün müvəqqəti icazə veriləcək. Ekspertlər hesab edir ki, yeni qanunun qəbulu şimal qonşumuzda yaşayan həmvətənlərimiz üçün də müəyyən problemlər yarada bilər. Amma ümumi götürdükdə qeyri-qanuni nikahları aşkar etmək elə də asan olmayacaq. Ekspertlər yeni qanunun tətbiqi ilə Rusiyada əcnəbilərin sayında azalma olacağı qənaətindədir. ABŞ orta və kiçik mənzilli raketlərin ləğv olunması haqqında sazişdən çıxsa, öz raketlərini Avropaya yerləşdirə biləcək. Bu haqda Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bəyanat səsləndirib. O, belə olan halda Rusiyanın həmin raketləri hədəfə alacağını vurğulayıb.
ABŞ orta və kiçik mənzilli raketlərin ləğv olunması haqqında sazişdən çıxsa öz raketlərini Avropaya yerləşdirə biləcək. Bu haqda Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bəyanat səsləndirib. O belə olan halda Rusiyanın həmin raketləri hədəfə alacağını vurğulayıb. Məsələ ondadır ki, ABŞ-ın bu sazişdən çıxması soyuq müharibə illərində olduğu kimi onun orta və kiçik mənzilli raketlərini Avropa ölkələrində quraşdıracağı potensialını daşıyır. Həmin raketlərin orada quraşdırılması və potensial olaraq Rusiya Federasiyasının tuşlanması ona gətirib çıxaracaq ki, Rusiya paritet yaratmaq məqsədi ilə həmin atəş qurğularını öz arsenalından olan raketlərlə hədəfə alacaq, deyə Peskov bildirib. Onun sözlərinə görə bu baş versə keçmişdə soyuq müharibə dövründə yaşanmış situasiya təkrarlanacaq. Dünya birjalarında neft yenidən ucuzlaşıb. Brent markalı neft 2017-ci ilin sentyabrın 12-ci səviyyəsinə düşüb. Dünya birjalarında neft yenidən ucuzlaşıb. Məlumata görə, ICE London birjasında Brent markalı neft 2017-ci ilin sentyabrın 12-sindən bəri ilk dəfə olaraq 54 dollardan ucuz satılıb. Belə ki, ICE London birjasında Brentin qiyməti 1,79% ucuzlaşaraq bareli 53,77 dollar olub. WTI markalı neft isə 0,1592% ucuzlaşaraq bareli 45,61 dollar təşkil edib. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.